Vestel Xətai mağazasından hədiyyə yağmuru. Vestel'dən beyaz əşya və məişət avadanlıqlarına inanılmaz endirim. Siz indiyə qədər belə qiymətlər nə gördünüz, nə də ki eşitdiniz. Kondisionerlər 499 manat, paltar yuyan maşınlar 299 manat, LCD TV-lər 349 manat, soyuducular 499 manat, qab yuyan maşınlar 399 manat, mətbəx mebellər 7840 manat və daha nələr nələr. Nestle, dost texnologiya.